Her bir şagirdin hayatında son zeng tedbiri xüsusi bir yer alır. Bunu her birimiz başa düşürük ve anlayırıq. Ancak hesap edirik ki, yani prioritetlerimizi düzgün müəyyən edərək və 11-ci sinif şagirdləri bunlar artıq kifayət qədər yetkin insanlardılar. Sərbəst və müstəqil həyata qədəm qoymaq astanasındadılar və mən əminəm ki, onlar da mövcud vəziyyəti çox düzgün dəyərləndirərək düzgün deməli qərarlar qəbul edəcəklər. Burada mən düşünürəm ki, birinci bu tədbiri daha sonraki mərhələdə də keçirmək olar və hesab edirəm ki, bunun mövcud vəziyyətə uyğun olaraq deyək ki, hər zaman, hər il olduğu tarixlərdə deyil, daha sonraki tədbir zamanda keçirmək olar. Eyni zamanda mən onu da istisna etmirəm ki, bizim bəzi şagirdlərimiz və məktəb məzunlarımız kreativlik deməli nümayiş etdirərək ola bilsin ki, bu son zəng tədbirini onlayn rejimində də keçirə bilərlər. Ancaq düşünürəm ki, burada biz bir qədər mövcud vəziyyəti nəzərə almalıyıq. Bu xüsusi bir vəziyyətdir, xüsusi bir haldır. Ona görə mən düşünürəm ki, bu müddət ərzində biz hər birimiz məsuliyyətimizi ortaya qoyaraq böyük kütləvi tədbirlərdən yəni çəkinməliyik.